Amerika diplomatlar Ərəb ölkələrinin, o cümlədən Yordaniya, Misir və Səudi Ərəbistanın nümayəndələri ilə Fələstin lideri 88 yaşlı Mahmud Abbasın istifasını müzakirə edib. Bu barədə New York Times yazıb. Nəşrin məlumatına görə, müzakirə bitdikdən sonra Qəzzaz olağına yeni lider rəhbərlik etməli olacaq. Diplomatlar İsrailin müzakirə sona çatdıqdan sonra, sonra Qəzzaz olağı və Yordan çayının qərb sahilinə nəzarəti Rəmallahdakı Fələstin administrasiyasına təhvil verməyə inandırmaq istəyirlər. Qeyd olunub ki, müxtariyyətin yeni rəhbəri vəzifəsinə namizədlər arasında Fələstinin baş naziri Salam Fəyyad və Yasir Ərəfatın qardaşı oğlu Nasir Ər-Kidivad var. Mahmud Abbasın özü isə iqtisadi məshaviri Məhəmməd Mustafa'nın liderliyi üçün israr edir.